Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala şefil enbiyayı vel mürselin. Vel akibetu lil muttakin. Vel udvana ilala zalimin. Rabbi şrahli sadri ve yessirli emri ve ehlul ugdeten min lisani yefkahu kavli emabe. Mühterem Müslümanlar, ilk önce sizi salamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Amma sonra bugünkü dersimiz yenə də Əhl-i Beyt kimlərdir mövzusunda olacaqdır. Və bəlli olduğu kimi, məlum olduğu kimi bu mövzuda mən iki dərs götürmüşdük, yadınızdadırsa. Birinci dərsdə lüğəti mənada Əhl-i Beyt, ikinci dərsdə isə şəri'i istilahi mənada Əhl-i Beyt dərslərini götürmüşdük. Və bugün üçüncü dərsdə biz götürəcəyik şiələrin nəzdində Əhl-i Beyt. Şiələrin nəzdində Əhl-i Beyt, yəni kimlərdir? Yəni bu suala cavab vermək üçün təbii ki, bu məsələni bəyan etmək üçün təbii ki, bilməyimiz gərəkən müəyyən xüsuslar vardır. Birincisi, baxın, birinci dərsdə mən bu kəlmənin lüğəti mənada izahını verdim və dedim ki, Əhl-i Beyt kəlməsi iki cür işlənir ərəb dilində və həmçinin Quran-ı Kərimdə də məhz iki cür istifadə edilmişdir. Bunlardan biri Əhl-i Beyt, Əhl-il Beyt, biri də Al-il Beyt kimi istifadə olunmuşdur ki, ikisi də keçərlidir. Və demişdim ki, Al-il Beyt istilahı Əhl-il Beyt istilahından daha genişdir. Yəni, ümumidir. Al-il Beyt ümumidir, Əhl-il Beyt xüsusidir. Yəni, xüsusidir, aiddir Allah Rəsulü sallallahu səlləmə və ona yaxın olanlara. Və Şiyə Rafizi kitablarına müraciət etsək, ümumiyyətlə, Əhl-i Beyt kəlməsinin lüğəti mənada demək olar ki, ya, yəni iki cür hal var, ya lüğəti mənadan ümumiyyətlə vermirlər, bəyan eləmirlər və nə üçün olduğunu deyəcəyəm və birinci dərsdə də demişəm zaten, ya da bunu təqdim edərkən və ya bəyan edərkən naqis bəyan edirlər. Və ya qismən, yəni məsələni tam bəyan eləmirlər. Baxın, məsələni tam bəyan eləmirlər. Nə cür bəyan eləyirlər? Naqis, qismən. Ki, bu nədir? Bu yanlışdır. Və mən dedim ki, birinci dərsdə lüğət alimləri, yəni ərəb dilinin lüğət alimləri Əhl-i Beytdən muradın məhz Allah Rəsulu, daha doğrusu məhz kişinin əhli, yəni kişinin zövcəsi olduğunda icma etmişlər və ya ittifaq etmişlər. Yəni bir də deyirəm, lüğət alimləri Əhl-i Beyt kəlməsində və ya əhl kəlməsində daha doğrusu, yəni əhli kəlməsi bir çox belə deyə də sözlərlə izafə təşkil edə bilər. Məsələn, əhli qiblə, əhli beyt, əhli fitrə, əhli kitab və s. Elə əhli Quran. Lakin əhli kəlməsi özü, yəni özü xas olaraq, yəni onun məna ifadə etməsi bu şamil edilir kişinin zövcəsinə.
veya zövcələrinə, eğer bir neçə zövcəsi varsa. Ve bu məsələdə lügat alimleri ittifak ediblər. Ve bu sebepten de ben mesela müracaat ettim Şiye kitablarına bu mevzuda, yani Ehl-i Beyt mevzusuna. Mesela böyle bir ciddi, yani bunu beyan eden bir mənbəyə rast gelmedim. Meseleni beyan edirlər, lakin lügatın mənanı qeyd eləmirlər. Niyə görə? Çünki problem var orada. Çünki bəllidir ki, Şiyə məzhəbi onların iddiasına görə Əhl-i Beyt, onlar bunu ixtisar etmişlər və ya həsr etmişlər və 14 şəxsə şamil etmişlər və onlara məsumiyyət nisbət etmişlər və 14 məsum demişlər ki, bunlar 12 imam onların nəzdində, üstə gəl Allah Rəsulü sallallahu aleyhi ve sellem və Fatimə binti Rəsul, Peyğəmbərin qızı Fatimə radiyallahu anha, bunları belə deyir, Əhl-i Beyt saymışlar. Və dəlil olaraq da Əhzab surəsinin 33-cü ayəsini gətirmişlər. Düzdür, bu barədə sonra danışarıq. Çünki yəni birinci bəyan etmək istədiyim budur ki, dedim ki, Əhl-i Beyt kəlməsinin lüğəti mənada bəyanını Şiyə kitabları eləmirlər, bəyan etmirlər, edəndə də qismən edirlər, tam etmirlər. Və ulaşdığım bir mənbə ki, müasir alimlərdən, onların, deməli, alimlərindən Muhammed Cavad Muğniyə, onun, deməli, Əşşiyə fil mizan adlı kitabı var ki, o kitabda gətirir Əhl-i Beyti və deyir ki, Əhl-i Beyt fil lügə sukkanuhu və əlur rəculi əhluhu və lə yüstəməl ləfs. Tamam, buraya yazan tərcümə edeyim. Deməli, tərif. Əhl-i Beytin, yəni tərifi. Baxın, iki dənə misal gətirirlər. Nə deyirdir? Əhl-i Beyt lügəti mənada onun sakinləri, yəni evin sakinləri deməkdir. Kişinin ali, yəni əhli, onun əhlidir. Yəni onun ailə üzvləridir. Bax, onun ailə üzvləridir. Və sonra deyir ki, və lə yüstəməl ləfsu al illə fi əhli rəcul ləhim ləhu məkanə. Bir al ləfsi yalnız o mənada istifadə edilir ki, bir kişi üçün ki, onun müəyyən məkanda, yəni müəyyən evdə olan əhli barədə istifadə edilir. Və sonra deyir ki, və qad cəə zikru əhli beyt fi ayətəyni minəl Qur'an. Ayətəyni minəl Qur'an. Deyir ki, və artıq, yəni Qur'an-ı Kerimdə əhli beyt kəlməsi iki ayədə qeyd edilmişdir, gəlmişdir. Əl-ulə ayətü sələsə və səbi'in səb'un min surəti Hud rəhmətullahi və bərəkətuhu aleykum əhləl beyti. Yəni Allahın rəhməti və bərəkəti sizin üzərinizə olsun. Yəni ey beyt əhli. Və səniyyə, ikinci ayə isə
El-Ayetu 33 min suretil Ahzab. İnnemâ yuridullahu li yusibe ankumur ritse ya ritse ehlel beyti ve yutahhirukum tethira. İkinci ayet ise El-Ahzab suresi 33. ayedir. Hansı ki onu o orada deyilir ki, yani şüphesiz ki Allah Teala sizden yalnız pislikleri, pisliklerden temizlenme istiyor ve sizi temiz pak etme istiyor. Bak bu iki ayeni qeyd edir, demeli Muhammed Cavad Muğniye muasir vefat etmiştir. Lakin muasir dönemde yaşayan alimlerdendir. Hansı kitabda? Eşşiye fil mizan. Yani terezide, mizanda şiye mezhebi. Bu mənanı ifade edir. Ve deyir ki sonra ve ittefaqal müfessirun anil murab bil ayetil ula ehlil beyti İbrahim el Halil. Bir tefsirçiler ittifak etmişler ki birinci ayeden murad, yani birinci ayede qeyd olunan ehlil beytden murad bu İbrahim el Halil'in ehli beytidir. Ve sonra sözüne devam eder, diyor ki ve bil ayeti saniye ehlu beyti Muhammed'in İbn Abdullah. Ve ikinci ayede qeyd olunan ise Muhammed sallallahu aleyhi ve sellemin, yani Abdullah oğlu Muhammed'in ehli beytidir. Ve sonra diyor ki ve tabi'an lil Kur'an istemele İstemel al-Muslimun lefz-i ehl-i beyt ve al-i beyt fi ehl-i beyti Muhammedin khassa ve iştehara hazel lefz hatta sara alemen lehum bi heysu la yufham minhu gayrihim illa bi qarina kama iştehara medine bi yasrib medinetir rasul. Ve buna deyir Kur'an'a tabi olarak bu kelime, yani ehl-i beyt kelimesi ve al-i beyt kelimesi, Müslümanlar arasında has olarak Muhammed sallallahu aleyhi ve sellemin ehl-i beyti barada hakkında istifade edilip ve bu kelime onlar için bir isim olarak olmuş ve meşhurlaşmıştır, belə deyək, yaygınlaşmıştır. Ki, yani bu sözü diyenler veya işidenler artık yalnız bunu başa düşmüşler ki, bu kəslər Allah Resulü sallallahu aleyhi ve selleme yaxın olan kəslərdən başqası deyirlər. Necə ki, misal üçün, Yəsrib, yani indiki Mədinə şəhəri, yani qədimdə Yəsrib idi, qədim adı Yəsrib idi, o Mədinətir Rasul, yani Allah Rəsulunun şəhəri kimi məşhur idi. Allah Rəsulunun şəhəri kimi məşhur idi. Bunu deyir, deməli, Muhammed Cavad Muğniye Eşşiye fil Mizan adlı kitabında 447. sayfada. 447. sayfada. Ve Şiyeler bu ayet ile, yani Ahzab suresi 33. ayeti ile istidlal ederken bu ayede olan ehlil beyt kelimesini has olarak demeli Peygamber sallallahu aleyhi ve sellem ve Ali'nin ailesi barada şamil etmişler, ailesine şamil etmişler. Ve Kisa hadisi deyilen ki bu ayet Ümmü Seleme'nin evinde
nazil olur ve oradan çıktığı zaman, evden çıktığı zaman görür ki Allah Resulü Ali, Fatime, Hasan ve Hüseyin dayanıblar ve gelir onlara yakınlaşır ve üst plaşa benzer üst giyimini, ridasını, rida deyilir Ərəbcəyle, onların belə rida ilə onları belə qucaqlayaraq, örtərək belə onlara onların da əhli beytdən olduğunu bəyan edir. Bax bu kisa hədisi dediyimiz həm ayə ilə həmçinin kisa hədisi ilə şiələr istidlal edərək 14 yəni Əhl-i Beyti 14 şəxsdən ibarət olmağı belə deyək, bəyan edirlər. Birincisi, ayənin ayədə, burada ənkum ləfsi ilə gəlməsi, yəni kişi cinsində gəlməsini dəlil gətirərək innəmə yuridullahu liyussibə ənkum, yəni kişi cinsində gəlməsi ni dəlil gətirərək deyirlər ki, zövcələr Əhl-i Beytdən deyil. Halbuki, kişinin zövcəsi və ya zövcələri Əhl-i Beyt, əslən Əhl-i Beytindəndir. Əslən Əhl-i Beytindəndir. Lakin burada niyə kişi cinsində gəlir? Çünki Ərəb dilinin qramatikasına görə bir cemaatdan eğer söhbət gedirsə veya bir cemaat hakkında danışılırsa, deyilirsə, onların içində hamısı qadındırsa veya müraciət qadınlaradırsa, yalnız qadınlaradırsa, orada müraciət qadın cinsindədir. Yox, eğer aralarında kişi də varsa, lap bir dənə olsun. Onlara artık kadın cinsində deyil, kişi cinsində müraciət edilir. Onlara kadın cinsində deyil, kişi cinsində müraciət edilir. Məsələn, biz baxsaq, bu Əhzab surəsi 33-cü ayəyə elə, biz görərik ki, düzdür, lap belə dəqiq təfsilata gelmədən bunu qeyd edəcəyəm ki, baxın, deməli 33-cü ayə 32-ci ayənin davamıdır. 32-ci ayə 31-ci ayənin davamıdır. Deyə bilərsiniz ki, hardan bilirsən bunu? Çünki ayə və ilə başlayır. Və ilə başlaması onu ifadə edir ki, yəni bu ayə əvvəlki ayədə qeyd olunanların davamıdır. Baxın, 31-ci ayədən 34-cü ayəcən. Allah-u Teala 31-ci ayədə deyir ki, Yə nisə ən-nəbi, ey Peyğəmbərin qadınları, ey Peyğəmbərin qadınları, yəni bura zövcələr daxildir. Kimsə deyəməz ki, burada zövcələr daxildir. Birinci zövcələr daxildir. Sonra qızları. Çünki niyə görə? Çünki ailəsini təşkil edən əsas zövcədir. Qızlar sonradan dünyaya gələnlərdir. Yəni, ailənin furusundandır, belə deyək. Lakin əsli kişi ilə qadındır, yəni zövcədir. Ona görə kişinin ailəsi deyildikdə və ya əhli deyildikdə ilk olaraq və ya əsl olaraq ora qadınlar daxildir, yəni zövcələr daxildir. Və nə deyir? Deyir ki, Ləstunnəkə əhədin minən nisəyi, deyir siz başqa
Hiçbir kadın kimi değilsiniz. Kadınlardan hiçbiri kimi değilsiniz. Yani sizin statüsünüz, ey peygamberin kadınları, sizin statüsünüz öbürü kadınlardan daha yüksektir. Sizin megamınız öbürü kadınlardan daha yüksektir. Çünkü siz Allah Resulü sallallahu aleyhi ve sellemin zövceleri kadınlarısınız. Yani ayəni tam oxumuram, əsas məğzi bəyan etməkdir. Və 32-ci ayədə, doğrusu bu 32-ci ayədə deyilir, 32-ci ayədə, mən 31 dedim, 32-ci ayədə, 33-cü ayədə deyilir ki, Vəqarnə fi buyutikunnə və lə təbərrəcnə təbərrücəl cahiliyyətil ulə. Evlərinizdə qalın, bax, buyuti kun nə deyilir? Evlərinizdə qalın və cahil ilk cahiliyyə dönəmindəki kimi açıq aydın çölə çıxmayın. Yəni çölə çıxdığınız zaman baş örtüyünüzü örtün. Baxın, qadın cinsində gəlir. Buyuti kun nə? Vələ təbərrəcnə. Niyə görə? Çünki hökum qadınlara aiddir. Lakin sonra kişi cinsində gəlir. Niyə görə? Çünki artıq o hökmə, o əhl-i beytin təmizlənməsi, yəni Allahın əhl-i beyti pisliklərdən təmizlənməsi hökmünə qadınlarla bərabər kişilər də daxil olur və kişilər daxil olduğu zaman müraciət artıq bəyan kişi cinsində olur, qadın cinsində yox. Ona görə ənkum deyilir, ənkun nə yox. Və 33-cü ayədə bu deyiləndən sonra yenidən qayıdır hökum qadınlara. Vəskur nə? Mə yutlə fi buyutikunna min ayətilləh vəl hikmə. Və deyir, yada salın ki, sizin evlərinizdə Allahın kitabından bir şeylər oxunulur. Buyutikunna. Yenə də qadın cinsində gəlir. Çünki artıq hökum dəyişdi. Baxın, orada əvvəldə də qadın idi, sonra kişi cinsində oldu, təzdən yenə qadın cinsində oldu. Niyə? Çünki niyə orada kişi cinsində oldu? Çünki oradakı hökum ümumidir. Əvvəlki və sonrakı hökum isə xüsusidir. Yəni, xas olaraq qadınlara aiddir. Peyğəmbərin qadınlarına aiddir. Lakin pisliklərdən təmizlənib pak edilmək hökmü ümumidir, ora qadınlarla bərabər kişilər də daxildir. Və kişilər də daxil olduğu zaman müraciət kişi cinsində olur. Müraciət kişi cinsində olur. Və bu barədə, məsələn, bir qisim gələn ayələr vardır ki, orada əhl-i beyt qeyd olunur, misal üçün Hud surəsi 71-73-cü ayələrdə, məsələn 73-cü ayəni mən yuxarıda qeyd etdim, Rəhmətullahi və bərəkətuhu aleykum əhləl-beyti, ki burada, yəni ayə necədir, deməli 71-dən 73-ə qədər, və mərəətuhu qayimətun fədəhikət fəbəşşərnəxə bi İshaqə və min vərai İshaqə Yaqubə qalət yə veylətəl əlidu və ənə əcuzun və həzə bəəli şeyxən innə həzələ şeyun əcib
قالوا اتعجبنا من امر الله رحمه الله وبركاته بركاته عليكم اهل البيت. Hud suresi 71-73. ayələr ki, bu barədə nə deyir Allah subhanahu taala? Deyir ki, İbrahimin arvadı Sara pərdə arxasında durmuşdu. O, bu sözləri eşidib Lut tayfasının başına gələcək müsibətdən qafil olduğuna sevinərək və ya qoca yaşında oğlu olacağına təəccüblənərək güldü. Bundan sonra biz onu İshakla, İshakın da ardınca Yaqubla müjdələdik. İbrahimin arvadı dedi, vay halıma, mən qoca bir qarı, bu ərim də ixtiyar bir kişi olduğu halda mən necə doğa bilərəm? Bu çox təəccüblü bir şeydir. Mələklər ona dedilər, Allahın əmrinə təəccüb mü edirsən? Ey ev əhli, Allahın bərəkəti və mərhəməti üstünüzdə olsun. Allah təriflənib, şükür olunmağa, öyülüb, mət edilməyə layiqdir. Bax, belə bir diyaloq keçir. Deməli, İbrahim əleyhissalamın ailəsində və bu ayənin təfsirindən gedir ki, əsas söhbət ki, burada deməli, bu ayənin təfsirində Tabərsi Məcmaul Bəyan təfsirində Kaşani kişiyə təfsirçilərdir bunlar. Elə Kaşani deməli Minhacus Sadiqində bu ayəni təfsir edərkən məhz deməli təfsir etmişlər ki yəni ayədə qeyd olunan əhl-i beytdən murad İbrahim əleyhissalamın zövcəsidir. Yəni əhl-i beyt, çünki ayədə əhl-i beyt kəlməsi gəlir. Allah axırda nə deyilir? Axırıncı kəlmə. Rəhmətullahi və bərəkətuhu aleykum əhləl beyti və əhləl beyti gələrkən həmçinin aleykumla gəlir. Aleykumla gəlir, elə, lakin orada əhl-i beytin içində İbrahim əleyhissalamın zövcəsi Sara vardır. Və bu təfsirlərdə qeyd olunan Kaşaninin və Tabərsinin təfsirində məhz bunlar təsbit olunub. Həmçinin yuxarıda qeyd etdiyim deməli Qasas surəsi indi qeyd edirəm onu bir yaxşı ayədir. Qasas surəsi 30-cu ayədə. Burada da və sara bi əhlihi Musa əleyhissalamın fələmmə qada Musa əl-əcəl və sara bi əhlihi ənis min cənibi turi nara qala li əhlihi Unkusu inni ənəstu nəra. Bax, bu ayə, bu ayəni, belə deyək, təfsir edərkən, elə, təfsir edərkən, şiə təfsirçiləri, ayədə qeyd olunan və sara bi əhlihi hissəsini, əyyü bi imrəətihi kimi təfsir etmişlər. Bunlar kimlərdir? Təfsirçilər. Yəni, Əl-Qummi təfsirində 2-ci cildi 139-cu səhifədə bu cür təfsir etmişdir. Yəni, ayədə olan və sara bi əhlihidən murad əyyubi imrətihi yəni, onun qadını, yəni zövcəsi. Yəni, Musa əleyhissalamın zövcəsi. Və həmçinin bunu deyir Əl-Urusi Hüveyzi təfsirində Nuru Saqaleyn adlı təfsirdə 4-cü cild 126-cı səhifədə
Hemsinin El-Kaşani Minhecus Sadigin adlı tefsirinde ile 7. cilt 95. sayfada bunu bu cür tefsir etmişti. Yani bi ehlihi kelimesini eyyubi imratihi kimi tefsir etmiştir. Ve bu da ona delalet edir ki ehilden murad, yani sen diyebilmezsen ki, sen diyemezsen ki ehli beytin içine veya dahiline zövceleri dahil değil. Bunu iddia elemek mümkün değil. Hiçbir halda mümkün değil. Bakın. Hiçbir halda mümkün değil. Hem lügatı manada istifade olunan esle üsluba muhalifdir. Hem tefsirlerde qeyd olunana, hem ayelerde, ayede qeyd olunan lefzlere ziddi. Hemsinin şiye tefsirlerinde qeyd olunanlara. Ona göre ehli kelimesi deyilir ki, rafizler arasında bu meşhurdur, hususen. Onlar deyirler ki, ehli beyt hiçbir halda zövceler kimi mənasında istifadə olunabilməz vs. Bu cür belə deyir, iddialar irəli sürürlər, lakin batildir. Əhl-i beyt dedikdə əsl olaraq kişinin zövcələri ora daxildir. Zövcəsi və ya zövcələri. Baxır zövcələrin sayına təbii ki. Və iddia eləmək ki, bunlar ora daxil deyil, bu batildir. Bu əslən batildir. Və dediyim kimi, şiələr, rafizlər, bax bu 14 nəfəri saymışlar. Məsələn, başqa bir yöndən də, məsələn, onlara gətirilə bilən iradlardan biri də, məsələn, niyə görə, məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellemin 4 dənə qızı olub ki, bu, yəni həm əhl-i sünnənin, həmçinin rafizlərin, şiələrin ittifaqı ilə sabitdir. İttifaqı ilə sabitdir ki, Allah Rəsulü sallallahu aleyhi ve sellemin 4 qızı olub. Elə 4 qızı. Bunlar kimlərdir? Fatimə, Zeynəb, Ümmü Gülsüm və Rüqeyyə. Elə? Lakin onlar yalnız Fatiməni əhl-i beytdən sayırlar. Obri qızlarını, Allah Rəsulü sallallahu aleyhi ve sellemin obri qızlarını əhl-i beytdən saymırlar. Bu tənaquzdur. Bu ziddiyyətdir. Niyə görə Fatimə əhl-i beytdir, obri qızları əhl-i beytdir? Niyə görə? Ona görə ki, Əli ilə evlənib. Nə olsun ki? Nə olsun ki? Yəni, məsələn, rafizilər görün. Əsillən, əhlən, əhl-i beytdən olanı əhl-i beytdən çıxarmışlar. Yəni, əhl-i beyt Allah Rəsulunun əhl-i beytidir. Peyğəmbərin zövcələrini əhl-i beytdən çıxarmışlar və əhl-i beyt eləmişlər Əlinin ailəsi. Əlinin ailəsi əhl-i beytdir mi? Bəli, əhl-i beytdir. Lakin əhl-i beytin əsli deyil. Baxın, əhl-i beytin əsli Allah Rəsulunun evidir. Evinin əhlidir daha doğrusu. Yəni zövcələridir. Zövcələridir, evladlarıdır. Oğlanları və qızları. Ki bura Fatimə ilə bərabər obri qızları da daxildir. Sən necə ola bilər ki? Yəni kişinin 4 dənə qızı var. Sən deyirsən ki, yəni bu kişi və bu qızlar bu kişinin əhl-i beytidir ya yox? Sən deyirsən ki, biri əhl-i beytidir, üçü əhl-i beyti deyil. Niyə? Belə bir şey olur mu yəni? Lə iləhə illallah. Yəni belə bir şey məqbul ola bilərmi? Əslən məqbul ola bilməz. Batildir yəni. Yəni, bir dənə iddia etmək ki, nədir, Fatimə radiyallahu anha əlinin zövcəsidir deyənə
ehli beytti, bu batildir. Bu cür, yani bu bir iddia, bu cür iddianın getirmesi ile öbürü üç kızın ehli beytten olmamasını getirmeyi iddiası batildir. La ilahe illallah. Mevzu budur bak. Ve elinin ehli beytten olması, yani ehli beytin eslinden değil, furusundandır. Yani esl olan peygamberin esl ailesidir. Yani zövceleri ve kızları ve evlatları, oğlanları. Ama sonra elinin, Abbas'ın, Cafer'in ve Agil'in de ailelerinin ehli beytten olması bu ehli beytin eslinden değil, ehli beytin furusundandır. Mesele budur. Buna göre batildir bu cür iddialar. Şeylerin getirdiği bu iddia ki yalnız 14 tane məsum Əhl-i Beyt'dendir, qalanlara Əhl-i Beyt'den deyil. Bu, təbii ki, batildir və şiələrin nəzdində olan hətta bəzi təfsirlərə və s. müxalifdir və Qurandan gətirdikləri iddialara ziddir. Baxın, iddialara nədir? Ziddir. Və batildir. Yəni, çox danışmaq olar təbii ki, bu mövzuda. Lakin, bu qədərlə kifayətlənirəm və sonda Uca Rəbbimiz Allaha həmd sənə edirəm və mövzu tamamlanmadı. Yəni, inşallah gələcək dərslərimizdə də, gələn dərsimizdə Quranda Əhl-i Beyt, həmçinin sünnədə Əhl-i Beyt mövzularını inşallah götürəcək və sonda Uca Rəbbimiz Allaha həmd sənə edirəm Peyğəmbərimiz Muhammed sallallahu səlləmə, onun Əhl-i Beytinə, bütün sahabələrinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.